Hər vaxtınız, hər anınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri. Ankara, Cəbəci, Əsri Məzarlığı. Hər biri Azərbaycan türkünün bəlkə də ən müqəddəs saydığı məkandayıq. O böyük kişinin bizə yoxdan bir cümhuriyyət, bir istiqlal rəmzi, bir bayraq bəxş eləmiş. Bizə imzamızı dünya xalqlarının imzası içərisində, dövlətlərin imzası içində bizə o möhtəşəm cümhuriyyəti bəxş etmiş Böyük Məhəmməd Əmir Rəsulzadənin məzarı başındayıq, ziyarətinə gəlmişik. Hər zaman gəldiyimiz yerdir və bizim an yerimizdir. Sən bizimsən, sizimsən, durduqca bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan. Və hər zaman şəxsən mən bu məzarın üstünə ziyarətə gələrkən xatirimdə Kərim Yaycılının o möhtəşəm misrası canlanır. Sar qoyun Ankara yurdumun ziynətini, yeri gəlincə istər səndən əmanətini. Şükranını sunarkən bir gün hörmətlə sana o sümüklər gedəcək, gedəcək o vatana. Şübhəsiz ki, öz vəsiyyəti də bu idi ki, vətənə qayıtsın. Amma hansı vətənə? Bugün gerçəkdənmi vətəndə biz onun Gözləyirəm. Təbii ki, insanlar gözləyir, millət gözləyir. Amma təəssüflər olsun ki, onun vətənə getməsi üçün bugün hələ də əngəllər var və biz Azərbaycan olaraq, Azərbaycan gəncliyi olaraq o əngəlləri aşmağa çalışırıq. Bununla bağlı Azərbaycanda nələr düşünülür, nə etməliyik? Təbii ki, bu da yaxın gələcəkdə görə biləcəyimiz işlərdir. Bugün Rəsulzadənin məzarına Azərbaycan gəncliyinin, Azərbaycanın Aydın gəncliyinin bir nümayəndəsi uzun illərdir Ankarada tarix elminin sirlərinə, xüsusilə elə Rəsulzadənin bizə miras qoyduğu 7 dönəm, Cumhuriyyət dönəmimiz haqqında araşdırmaları ilə məşğul olan Cavid Mövsümlü, Cavid Barış, bugün hal-hazırda biz bərabər gəlmişik ziyarətə. Çox istəyərdim ki, Cavid bəy Rəsulzadə ilə bağlı, Rəsulzadənin Azərbaycan gəncliyinə bağlı düşüncələrini, eyni zamanda Rəsulzadənin bugün nə qədər aktual olması və ictimai siyasi fikrimizə Rəsulzadənin bəxş etdiyi o ideallar haqqında danışsın. Cavid bəy, sizi Kanal 3-ün Soydaş proqramında görməkdən çox şadım. Mən də çox şadım sizinlə. Özəlliklə belə bir mütəbəl bir yerdə, müqəddəs bir yerdə görüşməmiz, belə bir gözəl bir proqramı ortaya çıxartmamız, ərsəyə gətirməyimizdən dolayı hər birinizi salamlayıram və o cümlədən də bütün fürsətdən istifadə edərək Rəsulzadənin müqəddəs ocağı, bütün Ankara Azərbaycanlıların müqəddəs ocağından Azərbaycana ucaq dolusu salamlarımı söyləyirəm. Çox gözəl vurguladınız. Rəsulzadə Azərbaycan üçün çox böyük bir mənəvi bir anlam daşıyır bizim üçün və onu bugünlərdə araşdırmaq, bugünlərdə öyrənmək bizim üçün çox böyük bir gərəkli olan bir sahədir tarixçilik baxımından və onun üçün də mən düşünürəm ki Rəsulzadə irsi öyrənilməlidir, öyrənməyə ehtiyacı var. Doğrudur, bugün bu çox tarixçilərimiz bunu öyrənir, araşdırır, ortaya çıxardır. Amma ortaya çıxarmaqdan ziyadə də bir də oxumaq, onları öyrənmək və gələcək nəsillərə ötürmək lazımdır. Nə üçün peki bu bizə bu qədər vacibdir, önəmlidir? Mən bunu da biraz üstündən sətir olaraq keçmək istərdim. Bildiyiniz kimi Məhəmməd Əmir Rəsulzadənin yaşadığı bir dönəm elə bir dönəm oldu ki, Azərbaycan xalqının millət olaraq təşəkkülü dönəminə o dönəmdə sonraki mərhələdə bunun məntiqi nəticəsi olaraq Azərbaycan Cumhuriyyəti ortaya çıxdı və diqqət edin ki, bu Türk dünyasında ilk cumhuriyyət idi və ümumiyyətcə Müslüman dolusunda ilk belə bir təcrübə idi və qurulmuş bu bir dövlət insanlar üçün ən ali hüquqları, haqları tanıyırdı. Və günü bugünlə də oxuduğumuzda biz heyran olmaya bilmirik. Yəni bir yarı feodal münasibətlərdən, ilişkilərdən təzə çıxmış, hətta çıxa bilməmiş bir Rusiyadan qopan
bir Azərbaycan xalqı ki, onun da oxunmuş kəsmi çox azdır, ziyalıları çox azdır, yəni millət nisbətində götürəndə deyirik bunu. Və o az qaymaqları millətin belə bir cümhuriyyət qururlar ortaya çıxarlar. Məsəl üçün, bugünü-bugündə belə bir cümhuriyyəti Türk cümhuriyyətlərində ümumiyyətcə görmürük. Biz bir də bunun bir sonraki örnəyini Mustafa Kemal Paşa Atatürk'ün dönemində Türkiye Cumhuriyeti timsalında görəcəyik. Ve bu cumhuriyetin maalesef 2 yıllık ömründen sonra yine Sovyet adı altında ama yine de Rus imperializmi işgalı altına düşen bu ülkenin yeni bir mərhələsi başlayır. Yani Azerbaycan'a nazaran söylüyorum. Ve bu Azerbaycan'da 70 yıllık süren Sovyet döneminde bu tarih ümumiyyətcə ortadan kaldırılır. Yani böyle bir tarih olmamış kimi, böyle bir şəxsiyyətlerin olmamış kimi yeni tarih ve yeni tarixçilik inşa edilmeye başlayır Azerbaycan xalqı. Çünkü burada da tabii ki milli yönde büyük faaliyet göstermiş aydınlarımıza yer yoktu. Ve Sovyet döneminde yeni bir tarix inşası ile sanki her şey Ruslarla birlikte komünizmle, Sovyetlerle vesaireyle başlamış oldu. Ne verdiyse bize Ruslar vermiş oldu. Ona kadar ise biz hep belalar görmüş yancı. Ve sonraki merhalede biz görürük ki Sovyetler döneminin dağılmasına yakın o Batman Qarbaçovun döneminde, aşkarlık döneminde, yenileşme döneminde, demokratikleşme sürecinde yeni tarihçi, yeni arxivler saxlanmış bugünə kimi, yani gizli saxlanılmış bəzi arxivler açılmaya başlayır ve yeni tarixçilər, yeni nesil yetişir. Ve bu tarixçilər, araştırmacılar deyək, uzun müddət isimleri gizli saxlanılan bu kimi böyük şəxsiyyətleri tekrardan ortaya çıxar, gün ışığı görməyə başlayır. Bunlar kimlerdir? Bunlar başta Məhəmməd Əmir Rəsulzadə olmaqla Əli bəy Hüseynzadə Turan, Əhməd Ağaoğlu, Əli Mərdan bəy Topçubaşı, Fətəli Xanxoylu, Nəsib bəy Yusufbəyli kimi şəxslərdir və dahasını da söyləyə bilərik. Və eyni zamanda ən çox ictimai fəaliyyəti, siyasi fəaliyyəti araşdırılan şəxslərdən biri də Məhəmməd Əmir Rəsulzadə oldu. Niye Məhəmməd Əmir Rəsulzadə? Çünkü Məhəmməd Əmir Rəsulzadə bunların içərisində daha zəngin, ensiklopedik bir fəaliyyət göstərmişdir desək yanılmaz. Çünkü o, ona maalesef ya xoşbəxtçilikdən mi, ya da yani həm bir xeyir var, həm bir xeyirsizlik var onun mühacirət həyatına. Xeyirsizlik ona göre ki, insan vətənindən, yurdundan, ailəsindən uzaq düşür, mühacir həyat sürür. Ama xeyir de vardır ona göre ki, o diğer öz silahdaşları kimi sonradan Stalin demeyin, Stalin adına yazırlar. Yani o Mərkəz Moskovanın yürüttüğü siyaset nəticəsində sürgünlərə veya qırmızı terrora məruz qalmır. Ama mühacirətdə Azərbaycanın hər səsini uzun müddət duyurur. Ve uzun müddət yaşadığı dönemlerde ömrünün sonuna kadar Azerbaycan adına faaliyet gösterir. Yani bir an Azerbaycan davasından vazgeçmiyor. Vazgeçmiyor. Hiçbir zaman. Hiçbir zaman. Hansı Avropa ülkesinde yaşadısa, ne zaman Türkiye'de yaşadısa, biz Polşa'da, Rumunya, Bulgaristan, Almanya'ya kadar, yani bütün büyük ülke, Avropa'nın o dönemki ülkelerine gitti ve tabii ki uzun müddətdə Türkiye'de yaşadı, hiçbir zaman bu davadan vazgeçmedi. Yazdığı eserlerle, yazdığı məqalelerle, yazdığı yazıp çizdiği reportajlarla, yani verdiği reportajlarla farklı Azerbaycan adına kurulan derneklere destekleriyle, jurnallara, elmi dergilere, publisistik dergilere, mətbuata her bir zaman öz desteğini əsirgəmədi. Ve Məhəmməd Əmir Rəsulzadə bunun nəticəsində Azərbaycanın əslində tarixini, Azərbaycana unutdurulmağa çalışılan tarixini mühacirətdə yaşatdı. O və digərləri də təbii ki vardı bu mühacir dönəmin və onun fəaliyyətlərinin nəticəsidir ki, ondan sonraki nəsil belə mühacirət dönəmində Azərbaycanı da görməyənlər belə vardı. Azərbaycan ruhunu Türkiyənin özündə belə yaşatdılar. Günü bugün yəni bir ənənə yarandı da belə. Yarandı. Və bugün bu Məhəmməd Əmir Rəsulzadənin kimi böyük şəxsiyyətlərin sayəsində
çevrede büyük bir Azerbaycan, muhacir Azerbaycan nesli yetişmiştir ki onlar bu adet enenlerini, bu tarihi unutturmadılar, yaşadılar. Ve çok garibası ondan ibaretti ki biz sonradan bağımsızlığımızı kazandıktan sonra məhz bizim araştırmacılarımız eğer onların fundamental elmi eserlerinin ortaya çıkmasının büyük bir hissesini o Savişenle Sikretle adıyla izledilmiş arxivler oynadısa, bir kısmını da məhz muhacirətdə yaşayanların övladları oynadı. Çünkü onlar atalarından miras kalmış bütün o xatirəleri, memuarları, gazetleri, dergileri ve teşkilatı faaliyetlerin arşivlerini her şeyi saklamışlar burada. Yani bunlar bugünü bugün de araştırılmaya devam edir ve bugünü bugün de üze çıkarılır ve çok güzel yeni nesil, yani ben 90'lı yıllarda, artık 2000'li yıllarda yeni genç araştırmacılar var. Çok sevindirici bir haldir ki, ben özüm de dahil olmakla benim ne kadar soydaşlarım, genç meslektaşlarım gidirlər, bu arşivleri tapırlar, araştırırlar, yazırlar, ortaya yeni faktlar çıxardırlar. Bu aslında yapılması gereken bir şeydir. Neden? Çünkü bu şəxslər bizim bugün eğer Azerbaycan olarak Respublikası deyirik de, Azerbaycan Respublikası o varsa, Sovetler döneminde var idisə, bunun səbəbkarı bu şəxslərdir. Başta Məhəmməd Əmir Rəsulzadə olmaqla. Niye? Çünkü onların döneminde günümüz bugünkü Azerbaycan'ın siyasi coğrafyası çizilmişti. Təxmini hemen aşağı yukarı, yine bugün biz onun üzerinden devam edirik. Təsadüfü deyir ki, biz bağımsızlığımızı kazananda yine Cumhuriyet dönemindeki dövlət simgelerine, bayrağımıza, gerbimize sahip çıkmış olduk. Yine biz özümüzü mənəvi olarak Azerbaycan Cumhuriyeti 1918 yıl 28 Mayıs'ta kurulmuş Azerbaycan Cumhuriyeti'nin varisi olarak ilan etmiş olduk. Ve bu çok büyük bir, önemli bir addımıydı. Bunun neticesi ki, biz bugün Azerbaycan olarak dikkat edersinizsə, Cumhuriyet döneminde kazanılmış tarixi hadiseleri günü bugündə də qeyd edirik. Məsələn, İki gün bundan önce Azerbaycan Silahlı Qüvvələrinin yaranılması, ordu gününün 103. il dönümünü qeyd edirdik. Neyi götürür? Azerbaycan Cumhuriyeti döneminde bulunmuş oldu. Bu her bir bayrak şeydi. Günümüz, ordu her günümüz, birisi. Sonra vəkillər günümüz, dövlət sərhəd günüdür. Hamısı neyimiz var onlara borcluyuq? Mən istəyirəm bax, bu müqəddəs məkanda, belki de izleyicilerimizin bəziləri bunu fərqli düşünə bilərlər. Mən burada keçirdiyim hissləri heç bir müqəddəs məkanda keçirmirəm. Mən düşünürəm ki, bugün millet olarak varlığımız, dövlət olarak varlığımız, başta Məhəmməd Əmir Rəsulzadə ki, bax, bu məzarda uyuyub Cumhuriyyət qurucularımıza borcludur. Necə ki, 1925-ci ildə İstanbulda çap olunan İstiqlal Məfkürəsi və Gənclik əsərində Rəsulzadə qeyd edirdi ki, Rusiya idarəsindəki müsəlmanlara Türk adını dedirtmək qazanılmış davadır. Ayrıca Azərbaycan adı da qazanılmışdır. Yəni, dövlət olarak da adımız, millet olarak da adımız məhz 1918-ci ildə qurulan o cumhuriyyətə, o cumhuriyyətin qurucularına borcluyuq. Və təbii ki, mən istəyərdim söhbətimizi hörmətli Cavid bəylə, biz də milli liderimizin gəncliyə xitabı ilə davam edək. Bugün gənclərimiz, xüsusilə Azərbaycan gəncliyi, biraz ideoloji boşluğu yaşayırlar. Bəlkə də çox. Rəsulzadənin gəncliyə xitabını bəlkə də oxuyanlar için bu ideoloji boşluk yoktur. Çünkü o bütün boşlukları doldurup, yani ömrünün 71-72 ilini məhz bu gayeye xidmət edib, Azerbaycan gayesine, Türklük gayesine xidmət edib. Mən istəyərdim bu günümüz gəncliyi için Rəsulzadə nə deməkdir? Biraz da söhbətimizi bu yöndə devam edelim. Mən Məhəmməd Əmir Rəsulzadənin əsərlərini hemen aşağı yukarı her birisini oxudum. Ve onun her bir eseri özü özünde elə bir kıymetli mesajı verirdi ki millete. Ya çok maraqlı ki, o bu eserlerin bir kısmını yazarken özü gençti. Ve ben mesela şunu düşünürüm ki, onun o yaşta yazdığı, bilirsiniz ki Məhəmməd Əmir Rəsulzadə Azerbaycan'da ilk gençler teşkilatını kuran şahsı aynı zamanda.
bu siyasi ictimai təşkilatdan söhbət gedir. Yəni maarifçi və yaxud da xeyriyyətçi təşkilatlardan deyil. Siyasi ictimai təşkilatlardan gənc olaraq ilk qurduğu təşkilatdır. Və yanılmamışsa onun ya 15 ya 16 yaşlarında olmalıdır. Texnikumda oxuduğu dönəmdə Bakıda. Qurduğu ilk müsəlman gənclər təşkilatı. Texniki məktəb deyirdilər. Texniki məktəbdə bəli, qurduğu təşkilatdır. Və çox qəribədir ki, o həyata atıldığı dönəmdən hər bir zaman Azərbaycanın təşəkkülü üçün, milli açıdan təşəkkülü üçün, təşkilatlanması üçün əlindən gələni əsirgəmədi və çalışdı. Və baxıldığında Azərbaycan Cümhuriyyəti qurularkən də o əslində elə gənc nəsil sayılırdı. Yəni ki, bu böyük bir fenomenal bir hadisə idi bu gerçəkləşdirdikləri fəaliyyətlər. Və mən onun o dönəmdə, yəni 20-ci əsrin əvvəllərində yazmış olduğu fərqli məqalələrindən bəhs etmişdim. Təbii mühacirə dönəmində o daha olgunuydu, daha fərqli əsərlər, daha fundamental fərqli əsərlər yaradır. Amma onun gənclik dönəmində də yazdığı əsərlər heç də ondan geri qalmırdı. Özəlliklə mənim diqqətimi çəkən seri şəklində yazılmış dirilik məqalə seriləridir ki, Dirilik qəzetəsində yayımladığı yazılardır. Mən inanılmaz dərəcədə yəni onun hər bir məqaləsini orada oxuduqda heyrətə gəlirdim. Yəni heyrətimi gizlətməyə bilmirdim ki, o yaşda, 20-li yaşlarda olan bir şəxs bu cür fikirlərə, bu cür qənaətlərə, bu cür sonuçlara varır və millətinə yol göstərir. Elə gözəl örnəklər göstərir ki, orada, yəni inanılmaz, saydıqca bitməz. Bəlkə də dirilik haqqındakı o seri məqalələri haqqında ayrıca bir dissertasiya mövzusu hazırlana bilər, yazıla bilər. Və mən onun etkisi ilə həqiqətən də bir çox özüm üçün də günümüzdə, baxın, 100 illər keçib, amma günümüzdə mən bir Azərbaycan gənci olaraq özümə milli fikriyyatının formalaşmasında böyük bir etkin rol oynayır Məhməd Əmir Rəsulzadə. Bu çox böyük bir, önəmli bir hadisədir əslində və mənim kimi onlarca Azərbaycan gəncinə. Və mən düşünürəm ki, Məhməd Əmir Rəsulzadəni bugün kifayət qədər araşdırmağa, araşdırmaqdan da ziyadə oxumağa ehtiyac var. Onun əsərlərini, onun fikriyyatını təbliğ etməyə ehtiyac vardır. Nədən? Azərbaycan günümüzə gələrim əsas mövzumuza. 90-cı illərdən sonra bağımsızlığı qazandıqdan sonra biz dedik, zaten Cumhuriyyətin mənəvi və hüquqi varisi olaraq çıxış etməyə başlamışdır. Özəlliklə biz bunu 44 günlük şanlı vətən müharibəsi dönəmində biz bunun fərqinə vardıq ki, Azərbaycan artıq Qarabağ deyil, artıq Azərbaycan yuxarı dairələrdə, Azərbaycan xalqı da olaraq, artıq Azərbaycan Cumhuriyyətinin, yəni 1918-ci ildə 28 Mayıs'da elan edilmiş sərhədlərini tələb etməyə başlamışdır. Bu həm istər hökumət tərəfindən, həm Azərbaycan ictimai tərəfindən xalqı olaraq görür. Nədir burada? Məsəl üçün, özəlliklə Zəngəzurun son zamanlar aktual prioritet olmasına diqqət edin. Bu Cumhuriyyət dönəmində də Zəngəzur çox aktualdır. Zəngəzurlu Məhməd Əmir Rəsulzadənin məsəl üçün İstanbul konfransında iştirakı, diqqət arşivləri onun məsəl üçün yayınlanıb. Onun bütün məktubları var hökumətə. Zəngəzur uğrunda necə siyasi mücadilə gedir. Həm orada Azərbaycan Cumhuriyyətinin ordusu silahlı mücadilə verir. Eyni zamanda Zəngəzur uğrunda da bir siyasi mücadilə gedir dünya arenasında. Tək Zəngəzur deyil, təbii ki, orada Gürcistandan ərazilər söhbətləri var və s. Amma Zəngəzur da çox diqqətini çəkir və bugün Azərbaycan yenə eyni yəni tarix təkrar olunur sanki. Təkrar olunur. Amma bizim təməllimiz nədir? Təməllimiz odur ki, yarımçıq qalan işlərimizi tamamlayaq. Və mən ümid edirəm ki, istər Qarabağla ilgili olaraq, istər Zəngəzurla ilgili olaraq, istər Göyçənlə ilgili olaraq axıllarda, beyinlərdə soru işarəti yaradan o problemlər də çözüləcək xalqımızın rifahına. Çünki bu dava haqq davasıdır və bizim davamızdır və haqq bizim tərəfimizdədir. Və mən bir şey də vurğulamaq istəyirəm burada. Mənim çox böyük bir arzumdur. Siz bir şiir də oxudunuz. Mən düşünürəm ki, Azərbaycan Cumhuriyyəti bizim indi bu müharibə dönəmindən sonra da vətən müharibəsi, şanlı müharibəsindən sonra da iki dönəmdə mən düşünürəm, əgər biz Cumhuriyyəti hər bir şeyin sahib çıxırsa, biz eyni zamanda o Cumhuriyyəti bizə miras edən, dolayısıyla günümüzdəki Cumhuriyyəti bizə miras qoyan böyük şəxsiyyətlərin ki, az öncə dedik, mühacirətdə onun kimisi, kimləri sürgündə, kimləri fərqli yerlərə götürərək güllələtdirilib, onların
aşağı yukarı çoxsunun məzarı harda yerləşdiyi, nəşi harda yerləşdiyi bəli, bəllidir, bilinir. Mən düşünürəm ki, Azərbaycanda Bakı şəhərində ki, Azərbaycan Cumhuriyyəti Bakı şəhəri üçün böyük bir mücadilə verdi. Sentyabrın 15-də 1918-ci ildə Bakı şəhərini məhz azad edir, məhz oranı paytaxt etdi, başkent etdi. Bunun çox böyük bir, önəmli bir simvolik hadisəsi var ki, o sonraki dönemlerde de Sovetlər dönemində Azərbaycanlı büyüklərimiz Bakının əldən çıxmaması üçün mücadilə verdilər. Məhz biz o zaman qan tökməsəydik, bəlkə də Bakının bu qədər dəyərini, qiymətini anlaya bilməzdik. Və mən düşünürəm ki, Bakıda Türk dünyasını mən ona altın körpüsü adlandıram. Çünki məncə Türk dünyası birləşdirən körpü məhz Bakıdır. Bakı şəhərində bu şəxslərimizə, böyük şəxsiyyətlərimizə böyük bir cümhuriyyət mavzeliyi, yəni anıt qəbri mərkəzi belə deyək də, düzəldilməlidir, türbəsini deyəm, amma böyük bir şey. Və oraya simvolik deyil, yəni həqiqətən məzarları köçürülüb, gətirib oraya yerləşdirilməlidir. Bəli, çox güzel. Və bu orada eyni zamanda bilirsiniz, İstiklal Muzeyi də yaradıla bilər. Eyni zamanda Cumhuriyet Muzeyi və bu madem ki biz sahiblənirik hər şeyinə, biz o zaman onun qurucularının da sahiblənməliyik və məncə bunu dövlət səviyyəsində çox yüksək bir səviyyədə təşkil etməliyik ki, buna da bir gün bizim imkanlar əl verir və mən ümid edirəm ki, belə bir şey nə qədər ictimailəşdirilərsə, nə qədər gündəmə gətirilərsə aydınlar tərəfindən, tarixçilər tərəfindən, Azərbaycanın böyük rəsmi şəxsləri tərəfindən məncə buna böyük bir fikir oluşdurula bilər və günümüzdəki hakimiyyət də dövlət də maraqlarına tam xidmət edir bu. Yəni bu dolayısıyla Rəsulzadənin məzarını Azərbaycana gətirmək, Fransadan Əl-Məryəm Topçubaşı Fətəli xanın məzarı Tiflisdədir. Həsən bəyin Ağayevin məzarı oradadır. Feriköy məzarlığında Əhməd bəy Ağulunun məzarı var, çox möhtəşəm. Əli bəy Hüseynzadə. Əli bəy Hüseynzadə, yəni, Qaracaahmətdə. Bunların hər birisini Azərbaycana gətirmək və bir neçə çoxu da təbii bilirsiniz ki, sürgündə Qazaxıstanda, Sibiriyada güllələndirilir, amma müəyyən nömrələrlə, rəqəmlərlə bilinir məzarları harda. Necə ki Hüseyn Cavidin o böyük dahi Türk dünyasının böyük şairini nəşini gətirdik. Ya bu şəkildə bunları toplayıb gətirməmiz lazımdır. Bu dünyaya böyük bir mesaj olar. Bəli. Və bu Azərbaycanın həqiqətən də növbəti hədəfi, necə ki bizim yılmadan 30 ildir Qarabağı unutmadan əzmlə istər dövlət səviyyəsində, istər xalq əsasən bütün bu fikriyyatın altını özəyini xalq və xalqa rəhbərliklə aydın kəsim təşkil edir. Və təbii ki bu xalqın və aydınların fikriyyatı ilə etkilənən dövlət mövcud dövlət fərqi yoxdur. Hansı siyasi partiya mənsubu olur, hansı siyasi cərəyanın tərəfdarı olur. Əgər o milli hökumətdirsə, yəni Azərbaycanın qurduğu bir hökumətdirsə, solçudur, sağçıdır, fərqi yoxdur, yəni liberaldır, muhafizəkardır. O Azərbaycan xalqının və Azərbaycan xalqına yön verən aydınların fikirlərini hesablaşaraq siyasətini yürütməyə məcbur olacaqdır. Və mən düşünürəm ki, bunu biz nə qədər ictimailəşdirsək, həm aydınlarımız, həm alimlərimiz, həm ictimaiyyətçilərimiz, şairlərimiz, ədiblərimiz və eyni zamanda da xalqımız biz bunu formalaşdıracağıq, bu fikri və bunu gətirəcək. Və mən düşünürəm ki, günümüzdə özəlliklə Azərbaycanın Qarabağ müharibəsindən şanlı yenə bir daha təkrar edirəm, müzəfərdən sonra ən böyük ehtiyacı, ən böyük hədəfi mən düşündüyüm qədər Azərbaycan Cumhuriyyəti 1918-ci ildə çizildiyi sərhədlərini və təbii ki, Güney Azərbaycanı da unutmamaq çətin. Çünki biliyorsunuz ki, Azərbaycan Cumhuriyyətinin 1920-ci ildə artıq Güney Azərbaycanla ilgili fikirləri formalaşmışdı, siyasi bir xətti. Çünki onun etkisi ilə məhz Güney Azərbaycanda hərəkətlənmə başlamışdı və bu bəlkə bilir, bəlkə də yox. Yəni, mən əminəm ki, əgər Azərbaycan Cumhuriyyətinin 1920-ci ildə işğal edilməsədi, o qırmızı qanla çizilmiş tarixi Sovet Rusiyası tərəfindən, mən əminəm ki, Güney Azərbaycan bağımsızlığı qazanacaqdır ki, qazanmaq aşamasında 21-ci ildə artıq Şeyh Məhəmməd Qiyabaninin başçılığı ilə yürüdülən hərəkət və Kuzey Azərbaycanın etkisi ilə bu birlik sağlanacaqdır. Amma bugün
biz Güney Azərbaycanı, bütöv Azərbaycan dediyimiz halda da hədəflərimizə tək tək ulaşmalıyıq. Necə ki 30 ildir Qarabağ dedik, unutmalıyıq. Hər il xeyrimizdə, şərimizdə gələn il bu anıları Şuşada qeyd eləyək deyirdiksə, buna 30 ildən sonra nail olduqsa, mən əminəm ki, yetər ki ortada iradə olsun. Və mən düşünürəm ki, bu gün Azərbaycan Cümhuriyyətinin 1918-ci ildə elan etdiyi sınırlarını da əldə etməyə 30 ildə heç gözləməyə ehtiyac yoxdur. Qısa bir dönəmdə artıq Azərbaycan bu tempi almış, yetər ki dediniz ki, iradə, milli iradə və hədəf olsun. Növbəti hədəfimiz məncə bu olmalıdır və madem ki biz Zəngəzurdan, Göyçədən bugün bəhs edirik, özəlliklə Zəngəzurdan, biz bunu simvollaşdırmalıyıq, yəni bunu pasportlaşdırmalıyıq. Necə ola bilər ki, biz Azərbaycan Cümhuriyyətinin ərazilərinə sahib çıxmağa çalışırıq, amma ortada onun qurucularına sahib çıxmır. Bu ola bilməz. Ona görə də öncə bunu pasportlaşdırmalıyıq. Bunun Bakıda belə bir proje yürütülməlidir və onun ardından isə Azərbaycan Cümhuriyyətinin ideologiyası getməlidir. Azərbaycan Cümhuriyyəti 1918-ci sınırlarına. Çox təşəkkür edirəm sizə, Cavid bəy. Elə bu notlarla bitirək bugünkü söhbətimizi. Əziz izləyicilər, verilişimizin əvvəlində də dedim, yenə təkrar edirəm. Çox gənc bir dostumuz, gənc bir bilim adamı uzun illərdə Ankarada Cümhuriyyət dönəmimizi araşdırır və Cümhuriyyət dönəmimizin araşdırılması üçün ən böyük məkan, ən böyük belə deyək, kitabxanalar da, bilgi məkanları da elə Türkiyədədir. Çünki burada davam edirlər. Cümhuriyyət ənənəsi burada davam edir. Bugün nə istəyirik? Deyirik ki, bu millətin nicat yolu Rəsulzadə yoludur. Bu millətin nicat yolu Cümhuriyyət yoludur. Və bu milləti yenidən 1918-ci ildə necə Müsəlman Şərqində ilk dəfə Cümhuriyyət yaratdıqsa, biz Azərbaycanı Şərqin demokratik cümhuriyyətinə çevirək, ənənələr davam etsin. Gerçəkdən mən düşünürəm ki, heç Rəsulzadənin də, Əlimərdan bəy Topçubaşovun da, Fətəli xan Koyskinin də və digər cümhuriyyət qurucularımızın bizə ehtiyacı yoxdur. Bizim onlara ehtiyacımız var. Bizim onların yoluna, bizim onların düşüncəsinə, bizim onların bizə qoyduğu ənənənin davam etdirilməsinə ehtiyacı var. Mən düşünürəm, bugün də bu müqəddəs məkanda Əziz Cavid bəylə elə bu söhbətimiz, düşünürəm, kanalın izləyiciləri üçün də maraqlı oldu. Cavid bəy, çox təşəkkürlər. Biz də ümid edirik ki, inşallah bizim də fikirlərimiz ünvanına çatar. Məncə bu da bir orijinal bir fikirlərdən biridir. Bəlkə daha iyi, yaxşı fikirlər vardır. İnşallah onları da ürətlərlə ortaya çıxarırlar. Bir də ayrıca sizə təşəkkür edirəm ki, belə bir müqəddəs bir yerdə belə bir söyləşi etdik. Mən də fürsətdən istifadə edirəm. Yenə Azərbaycan xalqını həm salamlayır, həm də başda Məhəmməd Əmin Rəsulzadə babamız olmaqla bütün böyük babalarımızı ki, bizə öz adicə, ən adi bir milli fikriyyatı bizə miras qoyub gediblər. Onları rəhmətlə anıram. İnşallah tezliklə onların da nəşləri öz vətənlərinə yüklənir. İnşallah. Mən izləyicilərin nəzərinə çatdırım ki, təxminən il yarımdır. Rəsulzadənin Ev Muzeyi adlı bir qurum yaradılıb, hörmətli alimlərimizin Bakıda və ictimai siyasi xadimlərinin. Bizim də orada fəaliyyətimiz var aşağı-yuxarı. Çox təəssüflər olsun ki, hələ ki Rəsulzadənin Ev Muzeyi ilə bağlı Azərbaycan hakimiyyətindən olumlu, müsbət cavab almamışıq. Amma biz media olaraq missiyamızı davam etdiririk. Rəsulzadəni onsuz da gəlib ziyarət edəcək. Rəsulzadə onsuz da millət sevəcək. Bir də onu Azərbaycanın mövcud hakimiyyəti Rəsulzadə sevgisini anlasın. Tək istəyimiz budur. Sağ olun, sağ ola qalın. Tanrı Cümhuriyyət qurucularımızın ruhunu şad etsin. Başda da milli liderimiz Məhəmməd Əmin Rəsulzadə olmalı. Sən bizimsən, bizimsən, durduqca, bədəndə can. Yaşa, yaşa, çox yaşa. Ey şanlı Azərbaycan.